Yak belini tutanda dan yeri sökülürdü. Müharibə yenicə bitmişdi. 1945-ci ilin iyulu olsa da hərbi aerodomda sərin səhər mehəsirdi. Ora bura vurnuxan quşlar sanki yayın gəlişinə sevinirdi. Hardasa yaxınlıqda enməz olağını əhatə edən tikanlı məftillərin arxasında isə dəhşətli müharibənin bitməyən kabusu dolaşırdı. Berlin səması hələ heç vaxt belə kimsəsiz və miskin olmamışdı. Stalinin xüsusi tapşırığı ilə Moskvadan gəlmiş 7 nəfərlik mühəndis texniki qrupa həmyerlimiz Kərim Kərimov başçılığı edirdi. Nümayəndə heyətini Berlindəki Sovet qoşunları baş qərargahının nümayəndələri qarşıladı. Mühəndislər bir neçə general və mühafizəçinin müşayiəti ilə dərhal Nordhausen şəhərinə yola düşdülər. Onlar qısa vaxt ərzində V-2 raketinin qalıqlarını və məxfi çertyojlarını aşkar edib özləri ilə Moskvaya aparmalı idilər. Sovet kəşfiyyatının məlumatlarına görə V-2 raketləri bu şəhərin yaxınlığında yerləşən zavodda istehsal olunurdu. Yol boyu açılan mənzərə acınacaqlı idi. Almanya dağıntılar içində idi. Kiçik kəndlər, qəsəbələr viran qalmışdı. Az öncə dünyaya meydan oxuyan möhtəşəm bir ölkə Hitlerin təkəbbürünə və hegemonluq iddiasına qurban getmişdi. Kələkötür yollarla irəliləyən hərbi yük maşınları dağıdılmış şəhərlərin evsiz, eşiksiz qalmış sərgərdan adamların yanından keçdikcə Kərim qəlbində müharibəyə lənət oxuyur, kütləvi qırğın silahlarını bəşəriyyətə vurduğu sağılmaz yaraları öz gözləri ilə görürdü. Onlar Kanştayn dağının ətəyində yerləşən Mittelberg gizli yeraltı zavoduna gecə çatdılar. Bu strateji obyekt Sovet və müttəfiq qoşunlarının xüsusi əskər bölmələri tərəfindən möhkəm mühafizə olunurdu. Yer səthindən bir neçə yüz metr dərinlikdə tikilmiş iri zavod Kərimi sözün əsl mənasında heyran qoydu. Ən müasir mühəndis texniki qurğular, Alman dəqiqliyi və səliqəsi hər yerdə özünü biruzə verirdi. Amerikalılar 100-dən çox raketin hissələrini qablaşdırıb aparmağa macal tapmışdılar. Sovetlərin payına isə çox az miqdarda raket qalıqları düşmüşdü. Kərim qablaşdırma işinə şəxsən nəzarət edirdi. Raket qalıqlarını bir-bir diqqət nəzərdən keçirirdi və heç kimi bildirməsə də ürəyində bu istedadlı Alman konstruktoru ilə görüşmək arzusu baş qaldırmışdı. Werner Magnus Maximilian Freiherr von Braun, V-2-nin atasının əsl adı belə idi. O, 13 yaşında Berlin parklarının birində oyuncağa bənzər raket modeli ilə ilk sınağını həyata keçirmiş, 1929-cu ildən isə Kosmosa Uçuş Cəmiyyətində maye ilə işləyən mühərriklər üzərində çalışmağa başlamışdı. 1934-cü ildə Berlindəki Friedrich Wilhelm Universitetində mayeli raketlərdə konstruktiv nəzəri və eksperimental tədqiqatlar mövzusunda elmi işi müdafiə edərək doktor dərəcəsi almışdı. Bu elmi iş yalnız 1960-cı ildə tam məxfi sənədlər siyahısından çıxarılıb və çap olunub. Werner V-2 raket üzərində işləyərkən Amerikalı fizik və raket mütəxəssisi Robert Hoddardın müxtəlif jurnallarda dərc olunmuş sxemlərindən bəhrələnərək onları təkmilləşdirmiş və bura hələ də öz aktuallığını qoruyan mühüm elementlər əlavə etmişdi. Waffen-SS zabiti olan Werner həm də Almaniya Raket Tədqiqatı Mərkəzinin texniki rəhbəri idi. O 1944-cü ildə həmkarlarına müharibənin gedişindən narazılığını bildirdiyi üçün Hitlerin qəzəbinə gəlmişdi. Mühəndis həbs olunmuş, lakin Reichsminister Albert Schneier'in xahişi ilə azadlığa buraxılmışdı. Werner von Braun 1945-ci ilin mayın 2-sində köməkçilərlə birlikdə müttəfiqlərin qoşununa Amerikalılara təslim oldu. İyunun 20-sində isə Amerika Birləşmiş Ştatları dövlət katibi bu adamların Amerikaya mühacir kimi gəlməsinə icazə verdi. Stalinin göndərdiyi qrupu daha çox Braunun çertyojları maraqlandırırdı. Alman hərbi əsirlərinin bildirdiyinə görə yeni raket növünə aid sənədlər SS generalı Hans Kammlerin əmrinə əsasən Qars dağındakı kömür şaxtasında gizlədilmişdi. Lakin şaxtaya gələrkən məlum oldu ki, Amerika hərbiçiləri çertyojları götürdükdən sonra şaxtanı partladıblar. Sovet mühəndisləri raket zavodunun yaxınlığında yerləşən Dora Mittelbau əsir düşərgəsinə baş çəkdilər. Nürnberg məhkəməsi üçün istintaq materiallarını araşdıran Sovet hərbi prokurorluğunun müstəntiqlərindən öyrəndilər ki, faşistlər 30 mindən çox əsiri raket zavodunda dözülməz şəraitdə qul kimi işlədib, sonra da vəhşicəsinə güllələyiblər. Werner von Braunun da bu kütləvi qırğınlarda yaxından iştirakı sübuta yetirilib. Lakin nazist konstruktor Ədalət məhkəməsindən canını qurtara bildi. O, NASA-nın kosmik uçuşlar mərkəzinin direktoru oldu. Apollon orbital stansiyasını yaratdı və Amerika kosmonavtikasının atası kimi tarixə düşdü. Von Braun 1977-ci ildə 65 yaşında vəfat etdi. V-2-nin qalıqları yüklənmiş xüsusi qatar Moskvaya doğru istiqamət götürmüşdü. Kərim vətən üçün, əzizləri üçün bərk darıxmışdı. Qarşıda onu nəhəng işlər gözləyirdi. Gənc raket konstruktoru Kərim Kərimov bu işlərin ötəsindən layiqincə gəldi. O, yeni kosmik raket sistemlərinin yaradılması sahəsində çalışdı. Pilotlu uçuşların həyata keçirilməsi üzrə dövlət komissiyasının sədri təyin olundu. Planetin ilk kosmonavtı Yuri Gagarin kosmosa uçuşunu hazırlayıb həyata keçirdi. Neçə-neçə alim və konstruktor yetişdirdi. Soyuz Apollon Sovet-Amerika birgə kosmik gəmisinin yaradılması işinə rəhbərlik etdi. Bir çox modullu orbital stansiyasına həyat vəsiqəsi verdi. Ölkənin ən ali və fəxri mükafatlarına layiq görüldü.
Ömrünün böyük bir hissəsini tam məxfi qrifi altında yaşamağa məcbur olmuş məşhur həmyerlimiz General Kərim Kərimov 2003-cü il martın 29-unda vəfat etdi.